Sumqayıt şəhərində geniş miqyaslı tikinti quruculuq və abadlıq işləri aparılır. Səliqə səhman yaradılır. Görülən işlər isə sadəcə olaraq kampaniya xarakteri daşımır, şəhərin simasının daha da yaxşılaşdırılmasına, baxımlı olmasına xidmət edir. Bu gün Sumqayıt ən dinamik inkişaf edən şəhərlərdən biridir. Ötən hər gün özü ilə bu şəhərə yeni, mütərəqqi dəyişikliklər gətirir. Son 3 ildə Sumqayıtda yaranan canlanma, təkamül özünü xüsusilə qabarıq göstərir. Əhalinin həyat şəraitinin yaxşılaşdırılması istiqamətində müəyyən tədbirlər görülür. Hazırda şəhərin mikrorayon və məhəllə daxili yollar asfalt örtüyü çəkilir. 9-cu mikrorayon ərazisində asfaltlanma işləri uğurla davam etdirilir. Yola yeni asfalt örtüyünün çəkilməsi sakinlərin və avtomobillərin rahat gediş-gəlişini təmin edəcək. Məlumat üçün bildirək ki, Sumqayıt şəhərində mövcud bütün baxımsız halda olan mikrorayon və məhəllə daxili yollar asfaltlanacaq. Həyata keçirilən işlər Sumqayıtın parlaq gələcəyindən xəbər verir. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.